Space televiziyası 25 yaşında. Herkesin yüreğinde, arzusu dileğinde, payızın küleğinde, yeni mevsime sizinle başlayır Space. İlk verilişi 12 Oktyabr 1997. yıl tarihinde nümayiş olunan Space televiziyasının yayım şebekesi Respublikanın sosyal, siyasi ve medeni hayatını əks etdirən müellif verilişlerden ibarətdir. Space TV gündelik informasiya buraxılışları ve informasiya analitik verilişleri ile yanaşı Space TV maraqlı talk show, musiqi ve eğlenceli, intellektual oyun ve marifləndirici verilişleri ile de seçilir. Ölkənin en tanınmış simalarını bir araya toplayan doğma televiziyamız yenilikleri ile her zaman dikkat merkezindedir. Space televiziyası auditoriyasını her gün 4 dəfə en operativ, en dəqiq ve en aktual haberlerle təmin edir. Hazırda Space Haber'in esas buraxılışını telejurnalist Ceyhun Səfər təqdim edir. Hər vaxtınız xeyirli olsun, hörmətli televiziya tamaşaçıları. Space Xəbərə baxırsınız. Yeni məkanda, yeni dizaynda və yeni studiyada. İllərdir ki, auditoriyasını qorumağı bacaran Space televiziyasını bu ildə möhtəşəm yeniliklər izləyirsiniz. Biz də Space Magazin komandası olaraq başda televiziyanın rəhbərliyi olmaqla bütün iş yoldaşlarımızı təbrik edirik. Space 25 il sizinlə.